Selam dostlar. 3. grup 11. sınıf B varyantı tarih fenninden sualları cevaplandıracağım. 31. sual. Osmanlı Devleti ile mukavele imzalayan Səfəvi hökmdarlarının sırasını tamamlayın. Şah 1. Təhmasib, Şah 1. Abbas, ardınca gələcək Şah Səfi 1639-cu ildə Qəsr-i Şirin müqaviləsi, Şah 2. Təhmasib 1732-ci ildə Kirmanşah müqaviləsi imzalanmışdır Osmanlı Devleti ilə. Doğru cavab D var, D bəndi. Muğan Qurultayının keçirildiyi ildə baş vermişdir. Muğan Qurultayı 1736-cı ildə Nadir özünü şah elan etmişdir. Səfəvi dövlətinə son qoymaqla. Doğru cavab C variantı olacaq. 1789-cu ildə qüvvəyə minmiş ABŞ Konstitusiyasına görə ölkədə hakimiyyətin bölünməsi prinsipi tətbiq olundu. Qeyd edək ki, Konstitusiya 1787-ci ildə qəbul edilmişdir. Azərbaycanın 9-cu və 12-ci əsrlər tarixi üçün ümumi cəhət ərazisində yeni dövlətlərin meydana gəlməsi. 9-cu əsrdə, yəni 861-də Şirvanşahlar, 898-ci ildə Sacilər dövləti, 1136-cı ildə isə meydana gəlmişdir Atabəy Eldənizlər dövləti. ...1878-ci il şəhər islahatına aid xüsusiyyətlərdəndir. Burjuva təbəqəsini idarə etmədə iştirakına şərait yaratmaq məqsədi güdürdü. Biri bu, biri də olacaq. Yerli əhaliyə seçmək və seçilmək hüququ verildi. Doğru cavab A bəndi, 1-2. İslahat bütün quberniyaya aid edilməmişdi, yalnız Bakı şəhərinə aid edilmişdi. Şəhər dumasına yalnız yerli müsəlmanlar seçilə bilərdi, bu da səhvdir, 50% müsəlman olmalı idi. Roma papası tərəfindən yaradılan İsa cəmiyyəti protestantların etiqad azadlığını tanıdı. Səhvdir. Katolik kilsəsinin əvvəlki qüdrətini bərpa etməli idi. Bir də reformasiya tərəfdarlarına qarşı mübarizə aparırdı. Doğru cavab 2-3 olacaq. Şah 3. Abbasın hakimiyyəti dövründə imzalanmışdır. Şah 3. Abbas 1732-36-cı illərdə hakimiyyətdə olmuşdur. 8 aylıqkən hakimiyyətə gətirilmişdi Nadir tərəfindən. Onun hakimiyyəti dövründə imzalanacaq Gəncə müqaviləsi B bəndi. Kirmanşah müqaviləsi 1732-ci ildə imzalansa da bu ikinci Təhmasibin hakimiyyəti dövrünə düşür. Şanlı inqilab nəticəsində İngiltərədə 1688-ci ildə baş vermişdir və bunun nəticəsində tarixdə ilk dəfə parlamentli monarxiya hakimiyyət forması bərqərar olmuşdur. Doğru cavab Y bəndi. 1792-ci ildə Fransaya qarşı koalisiya qurdular. Bu, Fransada baş verən burjuva inqilabını yatırmaqdan ötürü Avstriya və Prusiya tərəfindən qurulmuşdu. Doğru cavab B bəndi olacaq. 18-ci əsrin 20-ci illərində Osmanlı qoşunları tərəfindən ələ keçirilən ərazilər 3 və 5 ərazilər olacaq. Təbriz, İrəvan, Naxçıvan bu tərəflərə düşür. Doğru cavab C bəndi olacaq. 1, 2, 4-cü nöqtələrdə göstərilən əraziləri isə Səfəvilərdən almışdır Osmanlı Rusiya. 41-ci sual. ABŞ-da istiqlaliyyət müharibəsi dövrü üçün səciyyəvidir. ABŞ-da istiqlaliyyət müharibəsi 1775-1783-cü illərdə baş vermişdi. Həmçinin bu dövrdə ABŞ-da vətəndaş müharibəsi olmuşdur. Vətənpərvərlərlə loyalistlər arasında vətənpərvərlər qalib gəlmişdir. Doğru cavab C bəndi olacaq. Qədim Albaniya dövlətinə aid xüsusiyyəti müəyyən edin. Parfiya dövlətinin təzyiqlərinə qarşı Roma ilə yaxınlaşmışdı. Bizim eranın 1-ci əsrində Atropatenanın süqutundan sonra olmuşdur. 20-ci Azərbaycana ikinci yürüşünün nəticələrinə aid deyil. 1231-39-cu illərdə baş verib Cormaqonun başçılığı ilə məqsədlər Azərbaycanda möhkəmlənmək idi. Nəticələrinə aid deyil soruşur. Ali Monqol Xaqanın canişi tərəfindən idarə olunmağa başlandı. Bu aiddir. Hülakü xan bütün Azərbaycan işğalını başa çatdırdı. Bu aid deyil. Yerli feodallar Monqol əyanlarından asılı vəziyyətə düşdülər. Bu aiddir. Azərbaycan şimal sərhədlərinin qorunması Şirvan hökmdarına tapşırıldı. Bu da aid deyil. Doğru cavab 2-4 olacaq. Dünyanın ilk sənaye dövləti hesab olunur. İngiltərə 18-ci əsrin ikinci yarısında İngiltərədə
İlk dəfə fabrik və zavodlar meydana gəlmişdir. Uyğunluğu müəyyən edin. Burada doğru cavab olacaq. Kösmə yaylaq maldarlığının meydana gəlməsi erkən Tunc dövrünə aiddir. Metalla ilk tanışlığın baş verməsi isə Eneolit dövrünə aiddir. Doğru cavab A bəndi. 15-ci əsr Azərbaycan dövlətlərində baş vəzir xarici işlərə, dövlət gəliri və maliyyə işlərinə baxırdı. Doğru cavab B bəndi olacaq. Eylervin diaqramını tamamlayın. Nabur sazişi 1727, Rəşt müqaviləsi 1732-ci ildə bağlanmışdır. Rusiya və Osmanlı dövlətləri arasında sərhədi müəyyən edirdi, Nabura aiddir. Səfəvi tacirlərinə Rusiyadan gömrüksüz mal gətirməyə icazə verilirdi, Rəşdə aiddir. İkinci Təhmasibin hakimiyyəti dövründə bağlanmışdır. İkinci Təhmasib 1722-1732 hər ikisinə aiddir. İmzalayan tərəflərdən biri Səfəvi dövləti idi, Rəşdə aiddir. Ruslar Salyan, Lənkəran, Astara və Qızılağacı ələ keçirdi. Bu da Nabura aiddir. Doğru cavab Y bəndi olacaq. Qədim Romada quldarlıq təsərrüfatının tənəzzülü dövründə baş vermişdi. Bizim İranın 2-3 əsrlərində quldarların öz torpaqlarını azad kəndlilərə, kolonlara və qullara, daxmalı qullara icarəyə verməsi. Doğru cavab D bəndi. Göstərilənlər nəticəsidir. Taxıl məhsulları dövlət tərəfindən inhisara alındı. Ərzaq sapalağı və ümumi əmək mükəlləfiyyəti tətbiq edildi. 1920-ci ildə Azərbaycan Rusiya tərəfindən işğal ediləndən sonra hərbi kommunizm siyasətinin nəticəsidir bunlar. Doğru cavab C-dir. Səfəvi dövlətinin 16-cı və 17-ci əsrlərin birinci yarısı tarixinə aid oxşar cəhət. Burada biz doğru götürə bilərik. Osmanlı hücumlarına qarşı yandırılmış torpaq taktikasından istifadə etmişdi. Birinci də birinci Təhmasib 16-cı əsrin birinci yarısında, sonra isə Şah birinci Abbas istifadə etmişdi. Uyğunluq pozulmuşdur. 77-ci diviziya 2-ci Dünya Müharibəsinin gedişində 416-cı diviziyaya birləşdirilmişdir. Uyğunluq burada pozulubdur, çünki bu 77 yox, 402-ci diviziya olmuşdur. Şəxsiyyətinin bir hissəsini itirdiyinə görə 416-cı diviziyaya birləşdirilmişdir. Doğru cavab A bəndi olacaq. Fransa 18-ci əsrin 2-ci yarısı tarixinə aiddir. Doğru cavab Bourbonlar sülaləsi tərəfindən idarə olunması. Bourbonlara qarşı da Fransa Burjuva İnqilabı 1789-cu ildə baş vermişdir. Doğru cavab C bəndi olacaq. Açıq tipli test tapşırıqları qədim Yunan mədəniyyətinə aid deyil soruşur. Tarix elminin əsasının qoyulması, Dorik və İyonik sütunlarının istifadə olunması qədim Yunan mədəniyyətinə aiddir. Kompasın kəşfi, kağızın ixtirası Çinə aiddir. Onluq hesablama sistemi Misirə. Yazıda heroqliflərdən istifadə edilməsi Misir, Manna, Çinə aiddir. Doğru cavab 3, 4, 5 olacaq. Hadisə nəticə əlaqələrinin düzgün göstərildiyi cavablar müəyyən edin. Burada doğru cavab olacaq 1. Nadir Şahın inzibati islahı keçirilməsi. Nəticəsində Azərbaycan əyalətinin yaradılması mərkəzi Təbriz şəhəri idi. Bir də Əfqanların İsfahanı ələ keçirilməsi nəticəsində Şah Sultan Hüseyin hakimiyyətdən getməsi. Doğru cavab 1-3 olacaq. Xronoloji ardıcılığı müəyyən edin. Böyük Britaniya krallığının meydana gəlməsi 1777, 1707. Fransada Respublika qurulması ilk dəfə 1792-ci ildə. ABŞ-ın meydana gəlməsi 1775. İngiltərə Burjuva İnqilabının başlanması 1640. Doğru cavab 4, 1, 3, 2. Ağqoyunlu Sultan Yaqub atası Həsən Padşahdan fərqli olaraq Osmanlı dövləti ilə yaxın münasibətlər qurdu. Biri budur. Ərdəbil hakimliyinə məxsus mülkləri müsadirə etdi. Burada olacaq doğru cavab 1-2. Şirvanşahlarla dostluq əlaqələri saxladı. Ölkə daxilindəki çəkişmələrin qarşısını ala bilmədi. Bunlar aid deyil. Uyğunluğu müəyyən edin. Almanya, İspaniya. Reconquista nəticəsində Pirinə yarımadasında meydana gəlmişdi. Bu İspaniyaya aiddir. İspaniyaya bir də aid olacaq. Böyük coğrafi kəşflər aparan əsas dövlətlərdən idi. 2-yə A və C aid olacaq.
Almaniyaya aid olacaq orta əsrlərdə ərazisinin böyük bir hissəsi Müqəddəs Roma İmperiyasının tərkibində idi. B. Bir də Frank İmperiyasının parçalanması nəticəsində yaranmışdı. Birə də aid olacaq B. Y. 843-cü ildə Frank İmperiyası parçalanmışdı. Yüzillik müharibədə Fransaya məğlub olan İngiltərədir. Burada mətn verilibdir. Mətni yəqin ki, siz oxumusunuz. Mən təkrar oxumağa ehtiyac bilmirəm. Suallara keçək. Mənbədə verilən məlumatlar əsasında 15-ci əsrin əvvəllərində Təbriz uğrunda mübarizə aparan siyasi qüvvələr söhbət burada Qaraqoyunlardan, Cəlalilərdən və Teymurilərdən gedir. Tarixi bilikləriniz əsasında mənbədə haqqında bəhs olunan döyüşlərin adlarını soruşur. 1406-cı ildə Naxçıvan yaxınlığında Arazçay sahilində döyüşdür. İkinci döyüş isə 1408-ci ildə Təbriz yaxınlığında Sərdrut döyüşüdür. Mənbə və tarixi bilikləriniz əsasında 1408-ci ildə baş verən döyüşün iki nəticəsini yazın. Qaraqoyunlar Teymurilərə qalib gəlirlər. Teymurilər Azərbaycandan qovulurlar. Azərbaycanda hakimiyyət Qaraqoyunların əlindən keçir. Sağ olun, dostlar.